1985-ci ildə SSR-nin baş katibi seçilən Mikhail Sergeyeviç Qorbaçovun həyata keçirdiyi yenidən qurma, aşkarlıq siyasəti ölkədə vəziyyəti dəyişdi. Belə bir xaotik vəziyyətdən istifadə edən ermənilər Dağlıq Qarabağ Muxtar Vilayətini Ermənistana birləşdirilməsi tələbini irəli sürməklə yanaşı zor göstərib, neçə minlərlə azərbaycanlını da öz doğma yurtlarından didərgin saldılar. SSR hakimiyyəti məqsədli şəkildə həyata keçirilən bu zorakılığa göz yumur və həlledici məqamlarda ermənipərəst siyasət yürüdürdü. O zamankı Azərbaycan rəhbərliyinin zəifliyi və səhv mövqeyi 1989-cu ilin dekabrında Respublikada kütləvi etiraz aksiyalarının başqaldırmasına səbəb oldu. Hakimiyyət hələ də SSR-nin yaşayacağına və Moskvanın bu məsələləri həll edəcəyinə inanırdı. O zaman istər Azərbaycan rəhbərliyi, istərsə də Moskva bu proseslərin qarşısını almaq üçün heç bir əməl addımlar atmırdı. Dövlət Təhlükəsizlik Komitəsi hazırladığı siyasi planı həyata keçirmək üçün kütləvi etirazları daim nəzarətdə saxlayıb və müxtəlif təxribatlar hazırlayırdı. Azərbaycanda bu təxribatlar sırasında İran İslam Respublikası ilə dövlət sərhəddini dağıtmaq, erməni-azərbaycanlı qarşı durması yaratmaq, respublika ərazisinə əlavə ordu yeritmək kimi məsələlər var idi. Burada hakimiyyət orqanlarının da rolu yox deyil. Yəni, onlar əsasən etirazçıları İran SSR-i sərhəddinə yönətməyə çalışırdılar. İlk olaraq 1989-cu ilin 31 dekabrında Naxçıvanda İranla dövlət sərhəddi dağıdıldı. Bu, xalqın milli duyğularından irəli gəlirdisə, SSR dövləti bunu dünya ictimaiyyətinə, Azərbaycan əhalisinin İran İslam Respublikasına rəğbəti kimi təqdim edirdi. Sərhədyanı ərazidə yerləşən və həmin dövrdə Puşkin rayonu adlanan indiki Belasubarda isə baş verən hadisələr daha fərqli idi. Rəsvan ictimaiyyəti də öz istək və arzularını mitinglərdə təcəssüm etdirir, mitinglərdə toplaşır, partiya və dövlət rəhbərliyindən Moskvaya qarşı qətiyyətli mövqe göstərməyə tələb edir. SSR-i xüsusi xidmət orqanları Biləsuvardakı sərhəd əməliyyatını planlı və nizamlı şəkildə həyata keçirirdi. Rayon mərkəzində etiraz aksiyalarına qalxan əhalinin diqqətini Bakıda baş verənlərdən yayındırmaq üçün DTK sərhəd mitingləri planı hazırladı. Biləsuvar rayonunda həmin illərdə xalq hərəkatının başlanmasının münasibəti rayon partiya komitəsinin, mən açıq deyərdim ki, çox agresiv olmadı. Etirazçıların arasında Sovet xüsusi xidmət orqanlarının gizli göstərişlərini yerinə yetirən adamlar çalışırdı. Onlar əvvəlcədən düşünülmüş şəkildə hərəkət eləyir, özlərini həddən artıq fəal göstərir, rayon əhalisini sərhəddə getməyə, mitingi orada keçirməyə çağırırdılar. Biz cəmaatın qarşısına çıxıb, yəni o ərəfədə deyə də bilməzdik ki, siz getməyin, deyə də bilməzdik ki, siz gedin. Komünist idarə rəhbərliyi və digər adamlar demək olar ki, müşahidəçi mövqeyində dayanmışlar. Hər şey planlı surətdə davam edirdi. Milli hissləri təhqir olunduğundan etiraza qalxan kütlə özü də bilmədən Sovet təxribatına qulluq edirdi. Vaxtı ilə sərhəddə tərəf dönüb baxmaq üstündə adama min bir problem açan Sovet sərhədçiləri sakitcə durub baş verənlərə tamaşa eləyir, yuxarıdan gələcək əmri gözləyirdilər. Sovet sərhədçiləri müqavimət göstərməyə çalışırdılar. Lakin biz müşahidə edirdik ki, onların arasından komandirlər tez-tez məntəqəyə gedərək kiminləsə telefon əlaqəsi yaradırdı. Şübhə yox idi ki, onlar yaranmış vəziyyət barədə Moskvaya məlumat verirdilər. Həmin dövrdə Mərkəzi Komitənin aparatından da bizə nümayəndələr var idi. Lakin açıq deyək ki, konkret şəkildə onlar da heç nə demirdilər ki, siz konkret hansı formanı seçin əhali ilə danışıqda. Tikanlı məftillərin qarşısında 10 günlərlə davam edən mitinglərdə
insanların hiddəti və coşkusu getdikcə güclənirdi. Artıq bütün proseslər 20 yanvar hadisəsini törətmək üçün Sovet ordusuna lazım olan şəraiti yaradırdı. Cəmaat sərhədə doğru gedəndə ki, teli kəsməyə ayın 19-unda, ayın 18-i gecəsi də onlar. Biz bilirdik, sabah millət hamısı gedəcəkdir sərhədə teli kəsməyə. Əhali həmin bu məntəqənin giriş qapısında toplaşdılar və qapıları açmağı tələb etdilər. Sərhədçilər qapını açmaqdan çəkindilər və uzun təkidlərdən sonra əhalini bu yerə dəvət edərək həmin buranı göstərib, buradan keçə bilərsiniz, dedilər. Mərhum şairimiz Həsən bəy Sevdalı, mərhum qardaşım Yaqub Qurbanlı, o vaxt o məhsul qəzetində şöbə müdür işləyirdi, ixtisasca jurnalist idi. Sərhəd məntəqəsinin rəhbərliyi ilə razılaşdırılmış şəkildə 90-cı il yanvar ayının 19-unda səhər saat 10-11 radələrində xüsusi çağırışla, komendantın razılığı ilə mən bilən onlar sərhəddə yaxınlaşmış və komendantın onlara təqdim etdiyi məftil kəsən alətlə məftili təxminən 2 metr en dairəsində kəsdilər. Biləsuvar hadisələri 20 yanvar faciəsi üçün son iri miqyaslı plan idi. Sərhədlərin açılması insanlarda bir psixoloji gərginliyi aşağı salmaq üçün imkan verə bilər, yarada bilər. Bütün bu siyasi oyunlara baxmayaraq, etirazçılar xalqa qarşı həyata keçirilən ədalətsizliyi aradan qaldırdı və uzun illərin ayrılığına son qoydular. Onlar sərbəst şəkildə hər iki ərazidə hərəkət edir, heç bir maniyyə olmadan qohum-əqrəbaları ilə görüşürdülər. Sərhədlərin sökülməsində həmçinin sosialist və kapitalist iqtisadiyyatı da toqquşurdu. Dövlət sərhədini dağıtmaqla nəzərdə tutulan 20 yanvar hadisələrinin isti izlərlə siyasi və hüquqi qiymət verilməsinə mane olmaq əsas məqsədlərdən biri idi. Sərhədlər söküldü. Eyni zamanda onun şəkilləri təhlükəsizlik əməkdaşları tərəfindən çəkilir. Həm respublikada, həm də dünya ölkələrinə belə deyək ki, göstərilirdi və belə bir rəy formalaşdırılmağa çalışırdı ki, Azərbaycanda ekstremistlər artıq SDR-nin sərhədlərini dağıdırlar. Bunun qarşısını almaq lazımdır. Hardasam insanlarda müəyyən bir sakitlik, müəyyən bir sevinç hissini uyandırıb bir məqamda başımızın üstündə onlarla vertolyot uçurdu. 20 yanvar hadisələri zamanı Azərbaycana kənardan bir nəfər də olsun jurnalist buraxmayan SSRİ hökuməti sərhəd əməliyyatında çəkilişləri vertolyotlardan da aparırdı. Artıq Bakıya qoşun yeritmək vaxtı çatırdı. Burada insanların özlərinin də bir arzusunu həyata keçirtmək həvəsi vardı, bu da vardı. Amma hər halda, belə deyək ki, bu daha çox Moskvanın planlarına işləyən bir faktor oldu. Kütlə hələ nə baş verdiyini anlamırdı. İnsanlar öz hislərinə qapılaraq o taydakı qohum-əqrəbaları ilə görüşməyə tələsirdi. Beləsuvarda tikanlı məftillərin kəsildiyi 1990-cı ilin 19 yanvar gecəsində Azərbaycanda sərhəd əməliyyatının fəlsəfəsi açıldı. Biləsuvarlar isə bu xəbəri 20 yanvar günü İran polislərinin megafonlarından eşitdilər. Televiziya partladılmışdı, radio yox idi, yalnız Ər radiosu vasitəsilə Azadlıq stansiyasında Azərbaycanda nələr baş verdiyini eşidə bilirdik. Bütün hazırlanmış planlardan sonra Bakıya əlavə qoşun yeridildi. İndi qoşun 20 yanvar hadisələrinin davamını sərhəd əməliyyatında tamamlamalı idi. 60-a yaxın zirehli texnika şəhərin arasında şütüyürdü. Nə baş verildiyi bəlli deyildi.
bütün əhali vahimə içində idi. Biləsvar ictimaiyyəti bu hərəkətə mane olmaq istədi. Hətta onun qabağına kənd təsərrüfatı texnikasını da düzdülər ki, bəlkə bu texnika bizim rayona girə bilməsin. Lakin bu mümkün olmadı. Qabaqda tank birləşmələri gedirdi. Onlar həmin maneələri dəf edə bildilər. Yuxarı Ağalı kənddəki beton kanalının körpüsünün üstündə post qurdu və uzun müddət Sovet əskərləri, Sovet sərhədçiləri orada post quraraq İranda gediş-gəliş kanalına nəzarət həyata keçirdilər. Sovet əskərlərinin məntəqə qurduqları beton kanalın körpüsü Yuxarı Ağalı kəndi ilə üzbəüz ərazidə yerləşirdi. Kəndə müxtəlif hərbi maşınlar daxil olurdu. Faciə Bilasuvarda da təkrar oluna bilərdi. Bakı hadisələri Sovet ordusuna qarşı əhalidə qəzəb yaratmışdı. Belə bir vaxtda Sovet ordusu üçün qırğın törətməyə kiçik bir bəhanə kifayət idi. Sərhəddə də Sovet qoşun birləşməsi hazır vəziyyətdə dayanmışdı, silahlanmış vəziyyətdə idilər. Onlar istənilən an, istənilən təxribatla ictimaiyyətə atəş aça bilərdilər. Beləsuvarda həyata keçirilən sərhəd əməliyyatı Moskva üçün artıq özünü doğrultmuşdu. Komandanlıq Sovet ordusunda xidmət edən azərbaycanlı zabitlərin vasitəsilə əhali arasında gizlicə xəbər yaydı. Əraziyə gələn əlavə ordu dəstələri sərhəddi bağlayıb geri dönəcək. Bakıda qan tökmüş ordu indi Beləsuvarda özünü mülayim göstərirdi. Mürəvvim askeretim vardı. Çıxdım ilə bu körpünü təzə keçmişdim o yüzden. Bir də gördüm qabaqdan maşınlar gəlir. Tez elə maskeretini döndərdim həyətə. Mən qaçdım, getdim, girdim evə. Pəncərədən baxdım, maşınlar hamısı gəldi, girdi həyətə. Gəldilər, döndülər, camat maşından düşən kimi, taxıla qaçan kim, tövləyə qaçan kim, bu kanalın içində gizlənən kim. Hərbi maşınlar yoluna düz getdilər. Getdilər körpünün üstündə, miqafonla qışqırdılar ki, ay İranlılar. İranlılar kesin öz tarafa, Şürevliler de derse kesin öz tarafa. Neyse körpünü bağladılar. Orada başladılar yoklamaya. Hamı kimi biz de yanılırdık. Hamı kimi biz de Sovet dövlətinə inanırdı və bu inam ən nəhayət bizə və Sovet dövlət aparatına belə bir siyasi imkan verdi ki, bizim mənəvi istəklərimizdən, tələblərimizdən 20-ci yanvar faciəsini törətmək üçün tarixi şərait hazırlansın.